Ukrayna prezidenti Vladimir Zelenski'nin imzaladığı fərmanla ölkənin Milli Təhlükəsizlik və Müdafiə Şurasının qaçaqmalçılıqla əlaqəli hüquq və fiziki şəxslərə dair 15 aprel tarixli qərarı qüvvəyə minib. Baku WS reporta istinadən xəbər verir ki, qərarla 13 ölkə vətəndaşına və 95 şirkətə qarşı qaçaqmalçılığa görə sanksiya tətbiq edilib. Fiziki şəxslərin ikisi Rusiya vətəndaşıdır. Siyahıya həmçinin iki erməni əsilli şəxsin də adı daxil edilib. Onlar Araik Amirxanyan və Tigran Melkonyandır. Ukrayna vətəndaşlığından məhrum edilən Araik 2019-cu ildə Ukrayna vətəndaşlarını qanunsuz yollarla Kırım üzərindən Rusiyaya keçirdiyi üçün həbs edilmişdi. Eyni zamanda ona qarşı Ukrayna müəssisələrinin təxminən 20 milyon qrivna 700 min ABŞ dollarından çox məbləğində əmlakını qanunsuz ələ keçirməsi ittihamı irəli sürülmüşdü. Türkiyənin Bursa şəhərində Mehmet Yıldız adlı şəxs boşanma ərəfəsində olduğu həyat yoldaşı Aygül Yıldız ilə küçədə mübahisə etdikdən sonra tapança ilə onun başına ateş açaraq öldürüb. Big Az son xəbərlərdə istinadən xəbər verir ki, öldürülən qadın bugün dəfn olunub. Dəfn zamanı mərhumun anası qızının davamlı olaraq təhdid edildiyini bildirib. Həmişə qızıma təhdid var idi. Gəlinliklə girdin kəfənlə çıxacaqsan, deyirdilər. Nəhayət dediklərini etdilər deyə bildirib.